Bugünün 2019-20-ci tədris ili üçün ali təhsil müəssisələrinə tələbə qəbulu müsabiqəsində iştirak üçün ixtisas seçimi başlayır. Proses bütün ixtisas qrupları üzrə avqustun 6-sına dək internet vasitəsilə aparılacaq. Seçim hüququ olan abituriyent ali təhsil müəssisələrinin imtahan verdiyi ixtisas qrupuna aid olan 15-ədək ixtisas kodunu qeyd edə bilər. Abituriyentlər qəbul olmaq istədikləri ixtisasların kodlarını Dövlət İmtahan Mərkəzinin saytında yerləşən abituriyentin elektron ixtisas seçimi ərizəsinə daxil edib təsdiq etməlidirlər. Bugündən 9 illik orta təhsil bazasında orta ixtisas təhsili müəssisələrinə ixtisas seçiminə də start verilib. Proses avqustun 5-i saat 23:59-adək internet vasitəsilə həyata keçiriləcək. Kollecləri ixtisas seçiminə qəbul imtahanında hər iki mərhələ üzrə ümumi balı 50-dən, Azərbaycan dili və ya rus dili fənni üzrə balı 20-dən və riyaziyyat fənni üzrə balı 10-dan az olmayan abituriyentlər buraxılırlar.